Salam, hər vaxtınız xeyir olsun. Mənim hal-hazırda verilişimizi izləyən bütün dostlarımı salamlayıram. Hər kəsə uğurlar arzulayıram. Çərpələng verilişi başladı, start verdi artıq. İstəyirəm ilk olaraq açar sualımız gəlsin. Dostlarımız artıq zəng vururlar, bilsinlər ki, hansı sualı cavablandırmaq lazımdır. Səma cisimlərinin adları yazılır. Kiçik hərflə, yoxsa böyük hərflə? Uşaqlar, bildiyiniz kimi bu açar sualın cavabını, cavab variantını, iki cavab variantı var. Hansı cavab variantı doğrudursa, tez bir şəkildə zəng vurmaq lazımdır 023 325 3676 nömrəsinə və bildirmək lazımdır. Daha sonra nələr olacaq yeni qoşulanlar üçün bu maraqlıdır, o zaman deyim, siz də bilin. Cavab variantını deyəcəksiniz, qeydiyyata alınacaqsınız, koordinatorumuz sizi qeydiyyata alacaq. Daha sonra bu sualımız üçün nəzərdə tutulan müəyyən bir vaxt var. O vaxt ərzində gözləyəcəm. Siz isə gözlənmirsiniz, tez bir şəkildə zəng vurub bildirmək lazımdır cavab variantına. Əgər siz yarışmamızda iştirak etmək istəyirsinizsə təbii ki, zəng vurursunuz, qeydiyyata alınırsınız, vaxt bitdikdən sonra sizinlə əlaqə saxlanılacaq, qoşulacaqsınız efirə. Efirimiz canlı olaraq yayımlanır. Canlı olaraq qoşulursunuz efirə, sizinlə həm söhbət oluruq, açar sualın cavabını səsləndirirsiniz, sizi təbrik edirik. Daha sonra keçid alacaq bölmələrimizə. 5 bölməmiz var, hər bölməmizə aid olan 3 sualımız olacaq. Bölməni isə çərpələngimiz təyin edəcək sizin üçün, hansı bölmə seçiləcəksə, o bölməyə aid olan 3 sualımızı mən səsləndirəcəm. 3 sualın 3-ünü də doğru şəkildə cavablandıran hər bir yarışmaçımız bugün verilişimizdə qalib olacaq, hədiyyə qazanacaq, hədiyyəsi də poçt vasitəsilə çatacaq. Qalib ola bilməyən dostlarımız haqqında elə danışmırıq, çünki bilmək olmaz. Bəlkə bütün dostlarımız bugün yarışmamızda qalib olacaq. Gəlin pozitivə köklənək. Hər birinizə uğurlar təbii ki, vaxtın getməsini unutmursunuz. Səma cisimlərinin adları yazılır. Böyük hərflə yoxsa kiçik hərflə? Açar sualımız budur. Sadə bir sualdır. Hər kəs bu sualın cavabını bilir. Tələsin, zəng vurun, qeydiyyata alın uşaqlar. Vaxtımız az sonra bitəcək. Cəld olun. Hə, uşaqlar, bilirsiniz də, kosmosda yerləşənməz, əl çatmaz obyektlər nəzərdə tutulur səma cisimləri deyəndə. Məsələn, planetlər, asteroidlər, ulduzlar və digər bu kimi obyektlərdən söhbət gedir. Göy cisimlərini öyrənən elm isə astronomiya adlanır. Yəqin ki, bu haqda dostlarımızın hər kəsin məlumatı var. Göy cisimlərinin ölçüsü isə müxtəlif olur. Amma maraqlıdır, adları necə yazılır? Böyük yoxsa kiçik? Fikirləşin. Ekranda nömrəmizi də görürsünüz. Məhz bu nömrə ilə əlaqə saxlayaraq efirə qoşula bilərsiniz. İlk olaraq təbii ki, qeydiyyata alınacaqsınız daha sonra. Vaxtımız bitdikdən sonra sizinlə əlaqə saxlanılacaq və yarışmamıza qoşulacaqsınız. Baxaq, ilk yarışmaçımız kim olacaq və haradan zəng vuracaq? Hələ ki, gözləyək. Sualımız üçün nəzərdə tutulan vaxtımız bitənə qədər gözləyirik. Günəş, ay... Necə yazılır ümumiyyətlə, səma cisimlərinin adları uşaqlar? Kiçik hərflə, yoxsa böyük hərflə? Düşünün. Cavab variantınızı dəqiqləşdirin. Hansı variantı doğru hesab edirsiniz? Zəng vurun tez bir şəkildə, vaxtımız gedir. Çünki səma cisimlərinin adları yazılır. Böyük hərflə, yoxsa kiçik hərflə? Böyük hərflə, kiçik hərflə. İki variant,
Ve bu variantlardan biri sadece olarak doğrudur. Sema cisimlerinin adları sizce büyük harfle yazılır, büyük harfle yazırsınız, yoksa küçük harfle? Düşünün ve yarışmamıza koşularken çalışın ki aile üzvləriniz de etrafınızda olsun. Her zaman deyirəm. Çünkü olur canlı efirdi. Ola bilər heyecanlanarsınız. İlk dəfə qoşulanlar xüsusilə heyecanlana bilərlər. İlk dəfədir. Ola bilər ki, cavabı səhv verə bilərsiniz. Əsas bölmələrimizdə olan əsas suallardan söhbət gedir. Səhv cavab variantını seçərsiniz, sizinlə sağollaşacağıq, o zaman hədiyə qazanmayacaqsınız. Ona görə də öncədən tədbir görün, ailə üzvlərinizi ətrafınıza toplayın. Qoy sizə kömək olsunlar, onlar da dəstək olsunlar. Kömək etsinlər, istiqamətləndirsinlər. Hər halda onlar da sizin qədər, sizin qalib olmağınızı istəyirlər. Səma cisimlərinin adları yazılır. Bu sualımızı ilk olaraq cavablandırmaq lazımdır ki, yarışmamıza qoşula biləsiniz. Kiçik hərflə yazılır, yoxsa böyük hərflə? Fikirləşin. Vaxtımız da getdikcə daralır. Bu sualımız üçün nəzərdə tutulan vaxtın bitməsinə çox az qaldı. Bilirəm, qeydiyyata alınanlar hal-hazırda bugün çox həyəcanlıdırlar. Gözləyiriz ki, kimə zəng vurulacaq, kim qoşulacaq, kim daha aktiv olubsa, kim daha tez qeydiyyata alınıbsa. Mən bilirəm, yəni verilişimiz başlamazdan yarım saat öncədən artıq zənglər gəlir. Verilişimiz bitir, yenə də zənglər bitmir. Çox sağ olun, diqqətinizə görə uşaqlar. Təbii ki, hər kəs yarışmamızda iştirak etmək istəyir. Bildiyiniz kimi, amma ilk olaraq açar sualımızı doğru şəkildə cavablandırmaq lazımdır ki, yarışmamıza qoşula biləsiniz. Səma cisimlərinin adları sizcə kiçik hərflə yazılır, yoxsa böyük hərflə? Artıq bu sualımız üçün nəzərdə tutulan vaxtımız da bitdi. Ona görə də istəyirəm, Qubadan zəng vuran Rəvan dostumuzu salamlayım. Rəvan, salam. Salam. Necəsən? Yaxşısınız. Yaxşıyam, çox sağ ol Rəvan. Rəvan, sənə uğurlar diləyirəm. Sağ ol. Səma cisimlərinin adları necə yazılır dostum? Böyük hərflə. Böyük hərflə yazılır deyirsən. Baxırıq ekrana. Afərin, afərin dostum. Sən mənə də görüm, Rəvan, sənə kimsə kömək eləyəcək bugün? Bəli, ana. Ana kömək eləyəcək, dəstək olacaq, nə yaxşı uğurlar diləyirəm sənə, anaya da çoxlu salamlar. Buradan istəyirəm, bölmələrimiz gəlsin. Baxaq çərpələngimiz, sən üçün hansı bölməni seçdi? Tarixi yerlər və abidələr bölməsini. Hazırsan sualları cavablandırmağa? Bəli. O zaman ilk sualımız gəlsin ekrana. Roma şəhərinin əsası qoyulub. Eramızdan əvvəl 753-cü ildə, yoxsa eramızdan əvvəl 760-cı ildə? Yadına sal dostum, sən oxumusan bu haqda. Xatırla, əbədi şəhər deyilən Roma şəhərinin əsası qoyulub. Eramızdan əvvəl 753-cü ildə, yoxsa eramızdan əvvəl 760-cı ildə? Hə, dostum? Də. Hansı variantı seçirsən? Hansı variant səncə doğrudur? Hay, Rəvan. Gəzim də. Hə? Bir də gəzim də. Yadına salın. Yadına sal. Anadan soruş. Vaxtımız amma çox deyil, dostum. Vaxtımız azdır. Bir daha sualı səsləndirirəm. Cavabı istəyəcəm səndən. Roma şəhərinin əsası səncə nə zaman qoyulub? Eramızdan əvvəl 753-cü ildə. Yoxsa eramızdan əvvəl 760-cı ildə? Gözləməyə vaxt yoxdur, dostum. Vaxt olsa nə qədər istəyirsən gözləyim mən səni? Hə? Hansı variantı seçirsən? Qardaşım köməkləri dənə. Tez amma, tez amma. Tez cavab variantını deyim. Vaxtımız çox azdır. Digər dostlarımız da gözləyir. Hə, Rəvan? Eramızdan əvvəl 753.
Eramızdan əvvəl 753-cü ildə. Bəli. Qəbul edeyim? Bəli. Qəbul edirəm, baxırıq ekrana. Afərin dostum, doğrudur, amma növbəti suallarda bu qədər gözləməyəcəm. Nəzərə al, çox vaxt getdi. Mərkəzi Asiyanın ilk dövləti olub. İlk türk dövləti olub. Qaraxanilər dövləti, yoxsa Hun dövləti? Cavabı söylə. Hun. Hun dövləti səncə Mərkəzi Asiyanın ilk türk dövləti olub. Bəli. Qəbul edeyim? Bəli. Qəbul olundu, baxırıq ekrana. Afərin, doğru cavabdır və sonuncu, üçüncü sualımızı da səsləndirirəm. Miltiad başçılıq edirdi. Yunan ordusuna, yoxsa Yapon ordusuna? Hansı variant doğrudur səncə? Bir daha sual səsləndirirəm, cavabı istəyəcəm. Miltiad başçılıq edirdi. Yunan ordusuna, yoxsa Yapon ordusuna? Hə, Rəvan? Vaxtımız çox azdır, dostum. İstəyirəm cavabı deyəsən, baxaq ekrana. Ürəkli ol biraz. Bəlkə doğru cavabı da elə. Hansı variantı seçirsən? Yox, dostum, bir dəqiqə vaxtımız yoxdur. Son olaraq cavab variantını səsləndir, baxaq ekrana. Səncə Miltiad Yunan ordusuna, yoxsa Yapon ordusuna? Yunan. Yunan ordusuna? Bəli. Qəbul edeyim? Bəli. Kim kömək elədi? Qardaşı. Qardaşın. Baxırıq ekrana. Yunan ordusuna. Aferin sənin qardaşına. Sənə vaxt doğru cavabı seçməkdə köməkliyi elədi. Qalib oldun. Təbrik eləyirəm səni, Rəvan. Qubadan zəng vuran dostumuz. Qalib oldu. İzlədiyiniz kimi mən istəyirəm ki, dostumuza, məhz qalibimizə hədiyəmiz gedəcək təbii ki. Hədiyələrimiz arasında Üç Alma nəşriyyatından nəfis tərtibatda çap olunmuş kitablarımız da var. Maraqlı əsərlərdir, hekayələrdir, nağıllardır və şiirlər yer alıb bu Üç Alma nəşriyyatının kitablarında. Üç Alma nəşriyyatının çap məhsullarını uşaqlar əksər kitab mağazalarında əldə etmək olar. Valideynlərinizə deyirsiniz, onlar sizin üçün alsınlar. Nəşriyyat hətta bütün yaş qruplarına aid uşaqlar üçün kitabları çap eləyir. Kitabları hətta onlayn olaraq da sifariş verə bilərsiniz. Ən asan variantdır məncə. www.3alma.az saytına daxil olun, sifariş verin. İndi isə növbəti açar sualımız gəlsin istəyirəm. Kifayət qədər vaxt itirdik, amma növbəti açar sualımızı səsləndirirəm. Uşaqlar, vaxtınız gedir. Uça bilmir, göyərçin yoxsa dəvə quşu? Fikirləşin, fikirləşməyə ehtiyac yoxdursa, tez bir şəkildə zəng vurun. 023-325-36-76 nömrəsi aktivdir, ixtiyarınızdadır. Verilişimiz bitənə qədər zəngləriniz qəbul olunur. Yarışmamıza siz də qoşularaq, qalib olmaq istəyirsinizsə, hədiyə qazanmaq istəyirsinizsə, cəld olun, gözləməyin. Vaxtımız məhduddur, uça bilmir, dəvə quşu yoxsa göyərçin. Mən əminəm ki, siz bu sualın cavabını bilirsiniz, amma ekran qarşısında deməklə bunu mənə eşitməyəcəm. Koordinatorumuz da sizi belə qeydiyyat ala bilməyəcək. Bunun üçün zəng vuraraq bildirməyə lazımdır. Uça bilmir göyərçin yoxsa dəvə quşu? Ümumiyyətlə, bu quşlar tək deyil, dəstə halında yaşayırlar. Heç bir maniyyənin olmadığı açıq sahələrdə yaşamağa üstünlük verirlər. Bu dəstə hətta yem axtararkən hər zaman ən azı bir qarovul çəkir. Yəni ki, ətrafı müşahidə eləyir, mühafizə eləyir. Mən çox məlumat səsləndirə bilərəm bu haqda, amma o zaman demiş olacağım cavab variantını sanki. Ona görə də bu qədər kifayətdir. Mənim fikrimcə, bütün dostlarımız bu sualın cavabını bilirlər. İpucuya ehtiyacı belə yoxdur. Göyərçin uça bilmir, yoxsa dəvə quşu? Hə, uşaqlar? Düşünün. Düşünmək üçün kifayət qədər vaxtınız da var. Düşünüb artıq cavab variantını dəqiqləşdirdikdə zəng vurun, gözləməyin. Çünki sizin kimi bir çox dostlarımız zəng vururlar, qeydiyyata alınırlar. Ona görə də biraz cəld olmaq lazımdır. Thank you.
uça bilmir göğerçin yoksa deve kuşu? Hansı variant doğrudur? Hansı variantın doğru olduğunu bilenler? Zeyn vurabilirsiniz. Ekranda da nömrəmizi görürsünüz. Zeyn vurup qeydiyyata alınabilirsiniz. Vaxt bittiği de, məhz sualımız için nəzərdə tutan vaxtdan söhbət gedir bittiği de, sizinle əlaqə saxlanılacaq ve qoşulacaqsınız efirə. Yarışacaqsınız. Baxaq necə yarışacaqsınız? 3 sualın 3-ünü de doğru şəkildə cavablandırmağı bacarsanız, hədiyyə qalib olacaqsınız, təbii ki, hədiyyə qazanacaqsınız. Uça bilmir sualını cavablandırmaq lazımdır. Uça bilmir, yəni hansı? Göyərçin yoxsa dəvə quşu? Bu iki variantdan hansı doğrudur? Göyərçin uça bilmir yoxsa dəvə quşu? Vaxtımız getdikcə azalır məhz. Artıq bu sualımız üçün nəzərdə tutulan vaxtımız bitdi uşaqlar. Xaçmazdan zəng vurub növbəti yarışmaçımız Əlidir. Əli, salam. Salam. Necəsən? Yaxşı. Tək yaxşı ol, əhvalın yaxşıdır. Mən sənə uğurlar diləyirəm dostum. Ümid edirəm, qalib olacaqsan, əhvalın daha da yaxşı olacaq. Sən mənə de görüm, Əli, uça bilmir, göyərçin yoxsa dəvə quşu? Hə, Əli? Uça bilməyən? Hə, dəvə quşu uça bilmir, yoxsa göyərçin? Dəvə quşu. Dəvə quşu uça bilmir deyirsən. Baxırıq ekrana. Aferin, doğru cavabdır. Dostum, ay Əli. Doğrudur. Doğrudur, bəli. Doğru olmasa sən efirə qoşula bilərsən. Əli, sənə kim kömək eləyəcək? Mənə atam. Ata kömək eləyəcək. Mən də sənə uğurlar arzulayıram. İndi istəyirəm ki, bölmələrimiz gəlsin. Yaxşı. Baxaq sənin üçün hansı bölmə seçiləcək? Yaxşı. Dünya görüşü bölməsi seçildi, Əli. Aha. Aha. Sualları cavablandırmağa hazırsan? Bəli. O zaman ilk sualımız ekrandadır. Görürsən, mən də səsləndirirəm. Hər hansı işi yerinə yetirmək üçün istifadə olunan üsul və vasitələrin toplusu nə adlanır? Texnologiya yoxsa arxeologiya? Hə, dostum? Texnologiya. Texnologiya deyirsən. Doğru cavab variantı budur. Sən bu sualın cavabını özün tapdın, yoxsa ata kömək elədi? Cavabını bildim. Bilirsən özün, hə? Qəbul eləyim? Bəli. Baş üstə qəbul eləyirəm və baxırıq ekrana. Texnologiya doğru cavabdır. Aferin, aferin. Təbii ki, doğru cavab bu idi dostum. İndi ikinci sualımızı səsləndirəcəm. Diqqətli ol. Birləşmiş Millətlər Təşkilatı təhsil əsri elan edib. 20-ci əsri yoxsa 21-ci əsri? Bu haqda dostum, sən oxumusan, yadına sal. Birləşmiş Millətlər Təşkilatı təhsil əsri elan edib. 20-ci əsri yoxsa 21-ci əsri? 21-ci əsr. 21-ci əsri variantı səncə doğrudur. Qəbul edeyim? Bəli. Dəqiq? Bəli. Baxırıq ekrana. Aferin dostuma, aferin Əli. Və sonuncu sualımızı səsləndirəcəm. Doğru cavablandırsan, qalib olacaqsan. Hansı gölü çölün mavi gözü adlandırırdılar? Aral gölünü, yoxsa Sarısu gölünü? Bu gölü məhz çölün mavi gözü adlandırırdılar. Hansı göldən söhbət gedir? Aral gölündən, yoxsa Sarısu gölündən? Hə, dostum? Variantı seç, baxaq ekrana. Doğru cavabdır mı? Hansı? Əli? Baxıram. Hara baxırsan? Fikirləşirəm biraz. Fikirləşməyə vaxtımız o qədər yoxdur dostum. Bir daha son olaraq səsləndirirəm, cavabı istəyəcəm. Hansı gölü çölün mavi gözü adlandırırdılar? Aral gölünü yoxsa Sarısu gölünü? Hansı gölü? Aral. Aral gölünü. Qəbul eləyim? Bəli. Qəbul eləyirəm, baxaq ekrana.
Doğru cevabdır. Mən səni təbrik edirəm ürəkdən. Əli, təbriklər. Təbii ki, bildiyin kimi qaliblərimiz hədiyə ilə təltif olunur. Hədiyələrimiz içində 3 alma nəşriyyatından kitablarımız da var. Çap olunmuş kitablar, hansı ki, maraqlı əsərlər oxuyacaqsınız. Şeirlər, hekayələr, nağıllar yer alıb. Məhz bu nəşriyyatın nəfis tərtibatda olan kitablarında 3 alma nəşriyyatının çap məhsullarını əksər kitab mağazalarından əldə edə bilərsiniz, əziz valideynlər. Təbii ki, onlayn olaraq da sifariş verə bilərsiniz www.3alma.az saytına daxil olaraq. Nəzərinizə çatdırım ki, bu nəşriyyat, 3 alma nəşriyyatı bütün yaş qruplarına aid uşaqlar üçün kitablar çap edir. Növbəti açar sualımıza gəlsin. Burada isə tapmaca var. Tapmaca söyləməyi sevən dostlarımız, biraz da yaxına gəlin. Bu tapmacanın açmasını kim bilir? Mən səsləndirirəm, diqqətli olun. Əyri-üyri boy atar, ayağı yerə batar. Salxım-salxım sallanar, altında sarvan yatar. Sizcə nədir bu tapmacanın açması? Diqqətli oxuyun özünüz üçün və fikirləşin. Əyri-üyri boy atar, ayağı yerə batar. Salxım-salxım sallanar, altında sarvan yatar. Məncə, bu dostlarımızın əksəriyyəti bildi. Bu tapmacanın açmasını bilməyənlər diqqətlə oxusaz, anlayacaqsınız. Bu tapmacada nədən söhbət gedir, açması nədir? Fikirləşin, vaxtınız gedir. Vaxtımız çox az qaldı və mən artıq fürsətdən istifadə edib, bu anda istəyirəm Facebook və Instagram səhifəsini Ayrıbə Günəşin xatırladım. Ayrıbə Günəşin Facebook və Instagram səhifəsi fəaliyyət göstərir, hansı ki siz, əziz valideynlər, öz sözlərinizi, rəylərinizi, təkliflərinizi, iradlarınızı yazıb göndərə bilərsiniz. Əsas məsələ, övladlarınızın da fikirlərini alın. Çox rica eləyirəm. Övladlarınızın fikri bizim üçün önəmlidir, sizin fikirləriniz kimi. Axı, onlar bizi izləyirlər. İzləyirlər, nə fikirləşirlər verilişimiz haqqında yazıb göndərə bilərsiniz bizim sosial şəbəkələrdə, məhz Facebookda, Instagramda. O cümlədən qaliblərimizə də hədiyələrimiz göndərilir çatanda. Əziz dostlarım, istəyirsəniz valideyninizə deyərsiniz, sizin şəklinizi çəksin, hədiyənizlə birgə göndərsin bizim səhifəmizə. Biz sizin şəklinizi Ayrıbə Günəşin həm Facebook, həm Instagram səhifəsində yayımlayacaq. Biz istəyirik ki, qoysa hər kəs tanısın, görsün, bilsin ki, məhz belə uşaqlar var, hansı ki, çox biliklidirlər, savadlıdırlar, o cümlədən həm də cəsarətlidirlər ki, canlı efirə qoşulublar, çərpələng verişində iştirak ediblər, 3 sualı doğru şəkildə cavablandırıb, hədiyə qazanıblar. Niyə də olmasın? Növbəti yarışmaçımız, hədiyə qazanmaq istəyən dostlarımız, belə deyək, siz isə bu tapmacanın açmasını zəng vuraraq bildirməlisiniz. Əyri-üyri boy atar, ayağı yerə batar, salxım-salxım sallanar, altında sarvan yatar. Nədir açması? Artıq vaxt bitdi uşaqlar. Şəkidən zəng vuran Ümid dostumuzu salamlayıram. Ümid, salam. Salam. Necəsən? Yaxşıyam. Dək yaxşı ol, mən də yaxşıyam. Ümid. Ay, Ümid, tapmaca deyəcəm, açmasını sən deyəcəksən. Yaxşı? Yaxşı. Əyri-üyri boy atar, ayağı yerə batar. Salxım-salxım sallanar, altında sarvan yatar. Söyüd ağacı. Söyüd ağacı deyirsən. Baxırıq ekrana. Doğrudur, açması söyüd ağacıdır. Afərin dostuma, afərin. Ümid, sənə kim kömək eləyir? Nənəm. Nənə kömək eləyir, nə yaxşı, nənəni də elə Şəkidən bizi izləyən bütün dostlarımızı da salamlayıram, fürsətdən istifadə edib. Sənə də uğurlar arzu eləyirəm və istəyirəm, baxaq ekrana, indi bölmələrimiz gələcək. Baxaq, sənin üçün hansı bölmə seçiləcək? Çərpələngimiz tərəfindən atalar sözü bölməsi seçildi. Ümid? Bəli. Atalar sözü bölməsi seçildi. İndi atalar sözü gələcək ekrana. İlk atalar sözümüz gəlsin. Bax, bu atalar sözündə nöqtələr görürsən. O nöqtələrin yerinə hansı söz olmalıdırsa, onu sən mənə deməlisən, birgə baxacaq ekrana. Yəni, doğru şəkildə bu atalar sözünü tamamlamalısan. Yaxşı mı, dostum? Yaxşı. Əyri oturaq, necə danışaq? Düz. Əyri oturaq, düz danışaq deyirsən. Belədir bu atalar sözü, hə? Bəli. Baxırıq ekrana. Aferin, aferin dostuma. İkinci.
Atalar sözümüz gəlsin. Nöqtələr var ilk olaraq. Bol olarsa basılmaz vətən. Nə bol olarsa basılmaz vətən? Qəhrəman. Nə? Qəhrəman. Qəhrəman bol olarsa basılmaz vətən deyirsən. Vaxtımız çox azdır dostum. Bir dəqiqə. Necə? Nə bol olarsa basılmaz vətən? Ümid? Qəhrəman. Baxırıq ekrana. Qəhrəman bol olarsa. Xeyr dostum, çörək bol olarsa basılmaz vətən. Mən çox təəccübləndim. Sən bu atalar sözünü eşitməmişdin. Ax, sənə kömək də var idi. Yəqin ki, həyəcanlandım. Mən belə qələmə vermək istəyirəm. Çünki bu atalar sözümüzü hər zaman deyirik. Üzülmə amma dostum, yaxşımı? Çünki gələn verilişlərimizin birində yenidən iştirak eləyə bilərsən, yarışmamıza qoşula bilərsən və mən əminəm ki, o zaman sən qalib olacaqsan. Bugün isə iki qalibimiz oldu. Rəvan dostumuz Qubadan zəng vurmuşdu, Əli Xaçmazdan zəng vuran dostumuz idi. İkinizi də bir daha təbrik eləyirəm. Hədiyəniz də sizə çatacaq poçt vasitəsilə. Əziz uşaqlar, Çərpələng verilişinin bu həftəyə olan son buraxılışı idi. İndi nə eləyəcəyik? Şənbə və bazar günü yaxşıca istirahət eləyirsiniz. Bazar ertəsi yenidən sizinlə görüşəcəyik. Elə eyni məkanda, eyni zamanda bizi gözləyərsiniz. İstirahət eləyəndə daha yaxşı olacaqsınız, daha yaxşı fikirləşə biləcəksiniz. Suallarımızı doğru şəkildə cavablandıraraq hədiyyə qazana biləcəksiniz. Odur ki, gözəl istirahət diləyirəm sizə. Bugün qeydiyyata alınıb qoşula bilməyən uşaqlar sizə səslənirəm, siz də üzülmürsünüz. Yəni, vaxtımız özünüz görürsünüz ki, azdır. Bu vaxt ərzində dostlarımız arasında qoşula bildi, qoşula bilməyənlər siz üzülməyin, sizədir sözüm. Verilişimiz həftə içi 5 gün ərzində yayımlanır. Hər kəs iştirak eləyə bilər, yarışmamıza qoşula bilər, qalib ola bilər, hər kəsə vaxt çatacaq. Növbəti günlərdə yenidən zəng vurarsınız, bazar ertəsindən təbii ki, şənbə və bazar günü artıq istirahət günüdür. Uşaqlar, özünüzə yaxşı baxın, nə deyək, özünüzə yaxşı baxın, yaxşı istirahət diləyirəm, qalibləri təbrik eləyirəm. Facebooka, Instagrama, Ayrıbə Günəşin Instagram və Facebook səhifəsinə şəkillərinizi çəkib göndərsəniz, biz də şəkillərinizi paylaşacaq, özünüz də görəcəksiniz. Ayrıbə Günəşin efri davam eləyir, maraqlı cizgi filmləri, maraqlı verilişlər olacaq, izləməyi unutmayın. Mən isə gedirəm, özünüzə yaxşı baxın, hələlik, sağ olun.